YouTube videomuzun mövzusu Nadir Şah Əfşar imperiyasıdır. Qeyd etdiyimiz kimi Nadir xan 2-ci Təhmasibi taxtdan saldıqdan sonra hakimiyyətə 6 aylıq 3-cü Abbası gətirmiş və özünü isə Abbasın naibi və vəkili təyin etmişdi. Lakin vəkil kimi qalmaqla kifayətlənməyən Nadir xan özünü tam bir dövlət rəhbəri kimi görmək istəyirdi. Ona görə də 1736-cı ildə Suqovuşanda keçirilən Muğan qurultayında Nadir xan şah elan olundu və bununla da rəsmi şəkildə Səfəvilər dövləti süqut etdi. Yerində isə Nadir Şah Əfşar imperiyası yarandı. Nadir Şah hakimiyyətə gəldikdən sonra müəyyən addımlar atdı. Hansı addımlar idi? Onun addımlarından birincisi onun hakimiyyətini qəbul etməyən tayfaları Xorasana sürgün etməkdən ibarət idi. Məsələn, 32-lər bu tayfalardan idi ki, bu tayfaları Nadirin hakimiyyətini qəbul etmədiyinə görə Xorasana sürgün etmişdi. Bundan sonra o başlayıb dövlətin daxilində də müəyyən işlər həyata keçirdi. Bu işlər çox vacibdir. Ona görə də yadımızda yaxşı saxlayaq. Nadir hansı işləri həyata keçirdi? Nadirin tədbirləri. Hansı işləri həyata keçirdi? Sədr-Əzəm, vəzir vəzifələrini ləğv etdi. Səfəvilər dönəmindən xatırlayırıq ki, bizim 4 dənə bəylərbəyliyimiz var idi. Bu 4 dənə bəylərbəyliyi ləğv edib 3 bəylərbəyliyi halına gətirdi və vahid Azərbaycan əyalətini yaratdı. Vahid Azərbaycan əyaləti. Bu birinci Təhmasiblə, birinci Abbasdan üzr istəyirəm, ortaq cəhət təşkil edir. Bundan sonra o hansı addımlar atacaq? Hakimiyyətə özünün arxalandığı yaxın adamlarını gətirəcək, qohumlarını belə desə hakimiyyətə gətirəcək və dövləti bu formada gücləndirəcək. Bundan sonra dövlətin isə paytaxtını Məşəd şəhəri elan edəcək. Məşəd dövlətin paytaxtı olacaq. Bundan sonra isə o hərbi islahatlara daha çox üstünlüyünü verəcək. Hərbi islahatlarda nəyə diqqət edəcək? Hərbi islahatlarda xüsusən artilleriya xüsusi diqqət yetirəcək. Bundan sonra Xəzər donanmasını yaratmaq istəyəcək. Xəzər hərbi donanmasını yaratmaq istəyəcək. Sadəcə istəyəcək. Amma bu real olmadı. Niyə? Osmanlı ilə başlayan yeni müharibə Xəzər hərbi donanmasının yaradılmasını yarımçıq qoydu. Həmçinin Xəzər hərbi donanmasından başqa biz odlu silah istehsalını da keçmək istəmişdik Nadir Şah dövründə. Amma dediyimiz kimi artıq bu mümkün olmamışdı. Çünki Osmanlı ilə yeni müharibə təhlükəsi meydana gəlmişdi. Nadir Şah hakimiyyətdə olduğu müddətdə iri feodalları hakimiyyətdən sıxışdırıb çıxartmaq və dövləti gücləndirmək siyasəti həyata keçirmək istəyirdi. Ona görə də bu islahatların nəticəsində elə demək dövləti gücləndirmişdi və belə desək ki, iri feodalına müqavimətini qırmışdı. Lakin bir müddətdən sonra Nadir Şaha qarşı ölkədə müəyyən üsyanlar və narazılıqlar başlayacaq. Nəyə görə də bu üsyanlar? Köçürmə siyasətinə, vergi siyasətinin dəyişməsinə, dövlət işlərinin dəyişməsinə qarşı ölkədə Nadir Şaha qarşı üsyanlar baş verəcək. Ölkədə birinci üsyanımız baş verəcək Astarada. İndi lövhəmizi təmizləyək və Nadirə qarşı qalxan üsyanlardan danışaq. Davam edirdik Nadir Şaha qarşı olan üsyanlardan. 1734-cü ildə ilk üsyan Astarada başladı. Daha sonra Nadir Şah Şamaxını Osmanlılardan azad etmək istədikdə Şamaxı əhalisinin müqavimət göstərməsinə qəzəblənərək Şamaxını dağıdır və əhalisini isə yeni Ağsu şəhərinə köçürür. Nadir Şahın bu addımı atması əhalini daha da qəzəbləndirir və bundan sonra 1738-ci ildə Astaradan sonra Car Balakəndə üsyan qalxır. Car Balakən üsyanı. Car Balakən üsyanını yatırmağa göndərilən dəstə məğlub edilir üsyançılar tərəfindən və daha sonra Nadir Şah özü bu üsyanı yatırmağa müvəffəq olur. Lakin artıq bu üsyanlar Nadir Şahın hakimiyyətini belə desək ki, ləngitmişdi, rəngərlətmişdi və belə bir vaxtda ölkədə Sammirzə üsyanlar baş verəcək. Sammirzələr. Deyəcəyik bu Sammirzələr kimdir? 1743-cü ildə birinci Sammirzə üsyanı, 1743-cü ildə ikinci Sammirzə üsyanı, 1747-ci ildə isə üçüncü Sammirzə üsyanı baş vermişdir. Kimdir bu Sammirzələr? Yalançı şahzadələr.
Danışaq indi 1-ci Sammirzə üsyanından. Qeyd etdiyimiz kimi 1743-cü ildə baş vermişdi və özünü Sultan Hüseynin oğlu kimi təqdim edən bir şəxs Səfəvi taxtını yenidən bərpa etməyə irəli sürmüşdü. Belə bir vaxtda ölkədə Nadir Şaha qarşı üsyanlar bürüdüyündən əhalidə xeyirxah bir hökmdar axtarırdılar və 1-ci Sammirzə qeyd etdiyimiz kimi özünü Sultan Hüseynin oğlu kimi təqdim elədi və Ağsuya gələrək burada Nadir Şahın qoyduğu vergiləri ləğv elədi. Onun bu vergiləri ləğv etməsi əhalinin də rəğbətini qazandı və o burada möhkəmlənməyə çalışırdı. Lakin Nadir Şah bu möhkəmlənmə qarşısını alıb çox çətinliklə də olsa 1-ci Sammirzə üsyanını yatıracaq. Və sonra 2-ci Sammirzə üsyanı baş verir elə 1743-cü ildə. 2-ci Sammirzə üsyanı da özünü yalancı şahzadə kimi təqdim etmişdi. Bu da eyni şəkildə geniş vüsət alıb daha sonra da zorakılıqla yatırılmışdı. 3-cü Sammirzə üsyanı digər Sammirzə üsyanlarından bir qədər fərqlənir. 3-cü Sammirzə üsyanı Nadir Şahın sağlığında başlamış, lakin ölümündən sonra bitmişdi. Elə Nadir öldükdən sonra bu Sammirzə hakimiyyəti tam ələ alacaqkən Nadir Şahın əmisi bu üsyanı yatırmışdı. Bundan sonra Sammirzə üsyanlarını qoyuruq kənara və bir də bizim burada Şəkidə bir üsyanımız baş verəcək. 1743-cü ildə Şəkidə Hacı Çələbi Hacı Çələbi 1743-cü ildə Şəkini müstəqil xanlıq eləyərək Nadir Şaha qarşı çıxmışdı və daha sonra Şəki tabe olmuşdu Nadir Şaha ta ki Nadir Şahın ölümünə qədər. Bəs necə olacaq ki, bu imperiya dağılacaq? Necə olacaq ki, Nadir Şah öləcək? 1747-ci ildə çadırında olarkən Nadir Şaha qarşı sui-qəsd təşkil olunacaq və bu sui-qəsd nəticəsində Nadir Şah öldürüləcək. Nadir Şah ölümündən sonra onun imperiyası parçalanacaq və Azərbaycanda yeni xanlıqlar meydana gəlməyə başlayacaq. Nadir Şah imperiyası AXC yarana qədər Azərbaycanda sonuncu olan hansı ki dövlətdir. Ona görə də Nadir Şərqin sonuncu fatihi hesab olunur. Nadir Şah öldükdən sonra 1747-ci ildə Azərbaycan tarixində ikinci feodal davamlılıq dövrü başlayır. Yəni xanlıqlar dönəmi. Hansı ki 18-ci, 19-cu əsrləri əhatə eləyəcək bizim bu feodal davamlılığımız. Xatırlayaq ki, birinci feodal davamlılığımız isə 9-cu, 11-ci əsrləri əhatə eləmişdi. Hansı ki ərəb xilafəti zəifləmiş, Azərbaycanda feodal dövlətlər meydana gəlmişdi. Bu da Nadir Şah imperiyası. Digər videoda da qeyd elədik. Burada da qeyd elədik. Nadir xan və Şah ifadələrinə diqqət eləyək. Diqqət etdiyiniz üzrə videoda dəfələrlə mən də Nadir xan, Nadir Şah deyə dil sürüşməsi baş verdi. Yəni bu məsələyə o qədər diqqət etməyi öz psixologiyama yer etmişəm ki, sizlər də bunu daimi şəkildə özünüzə vərdiş etdirin ki, Nadir xan və Nadir Şah ifadələrini qarışdırmayın. Sağ olun.